أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. قل يا أيها الكافرون. لا تعبدون ولا أنتم عابدون ما أعبد يا شيخ الله شدد حركة تلسمي عليه هر uzatmada 4 حركة ولا أنتم عابدون ما أعبد ولا أنتم عابدون ما أعبد ولا أنا عابد ما عبدتم ولا أنتم عابدون ما أعبد لكم دينكم ولي دين معلم أخو استعاذ أعوذ بالله من الشيطان الرجيم بضها أعوذ بالله من الشيطان الرجيم أعوذ بالله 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 إن جهة أعوذ بالله من الشيطان بضها أعوذ بالله من الشيطان Deməli, şeytan deyəndə bəziləri, yəni ədə etdiyi zaman, yəni bu hissələr şişir və deyirlər şeytan, şeytan. Bu cür yəni oxunuş, yəni düzgün deyil. Çalış bu lafı şişirtmə. Şeytan, şeytan, şeytan. Şeytan. Şişirtmə. Bir daha. Əuzu billahi minəşşeytan. Şeytanir racim. Əuzu billahi minəşşeytanir racim. İşləyirsən. Aha. Bismillahirrahmanirrahim. Daha aydın. Bismillahirrahmanirrahim. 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 Səndə bismillah sözündə hə, elə bir ki hə, çıxır hə. Biraz incədən. Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim. Aha. Qul ya eyyuhəl kafirun. Deməli, qardaşa, birinci qeyd. Ya sözünə fikir versəz, qul ya eyyuhə. Ya sözündə belə bir dalğa var. Biz deyik ki, o dalğa nəyin əlamətidir? Məccə, uzatmağın əlamətidir. Və Həfsan Asım qiraətinə görə 2 dənə rəvayət gəlir. Min tariq şatibi yerə 4 hərəkədir. Yəni, bir dənə yoldan 4 hərəkə miqdarlı yəni, uzatma var. Və onda yəni, uzadırsan 4 hərəkə. Qul ya eyyuhəl kafirun. İkinci rəvayətdə isə 2 hərəkə gəlir. Qul ya eyyuhəl kafirun. Amma məşhur olan və daha çox olan 4 hərəkədir. Min tariq şatibiyyə, yəni kiçik 10 qirətdən olan şatibiyyədəndir və burada isə 4 hərəkədir. Və səhiyyə olardı ki, 2 yox, 4 hərəkə uzadılması daha düzgündür. Qul ya eyyuhəl kafirun. Ondan sonra kafirun sözündə baxsanız, kafirdən sonra balaca bir xət var. Qır sözünün üzərində, kəf sözünün hərfin üzərində və biz deyirik ki, bu uzatma əlamətidir. 2 hərəkə miqdarında uzadılır. Qul ya eyyuhəl kafirun. Kafirun yox, kafirun deyə uzadılır. Ondan sonra onun sonunda fəthə var. Qul ya eyyuhəl kafirunə. Biz dedik ki, vəqf etdiyimiz zaman bu hamısı bütün fəthə, kəsrə, damma, in və un sükunlu hala çevrilir və sükunlu formasını oxuyuruq. Qul ya eyyuhəl kafirun deyə tələffüz edirik. Buyur qardaş, bir daha. Qul ya eyyuhəl kafirun.
Güzel. İkinci ayet. La a'budu ma ta'budun. Deməli, birinci qeyd, lə əbud. Orada da uzatma var. Fikir verirsiniz, ləm əlifdən sonra, ləm əlifin üzərində belə bir dalga işarəsi var. Və biz deyik ki, bu dalga məd, yəni əlamətidir ki, hansı ki, burada 4 hərəkə miqdarında uzadır. Sonra əbudu, əbudu, birinci əlifdir, sonra ayn. Biz deyik ki, ayn hərfi istitalə, yəni sifətlərindəndir və ya hurufu təvassud deyirlər buna, yəni orta hərflərdəndir. Yəni bu nə deməkdir orta hərf? Səs gedir və bir müddətdən sonra dayanılır. Ə deyə tələffüz olunur. Qul lə əbudu. Və insanlar yəni bunu tələffüz etdikdə bir də görürsən ayın hərfinə yəni diqqət vermir və deyir ki əbudu. Lə əbudu. Lə əbudu deyə. Amma əslində nə eləməlidir? Əliflə başlayıb biraz boğaz yəni sıxılmalıdır. Lə əbudu. Ə. Kim də bacarmırsa, yəni Azərbaycan dilində olan A hərfini biraz qalın yəni şəklində desin, desin belə. Lə əbudu. Ə. Deyə tələffüz etsin. Ondan sonra bəynən dəl. Bəynən dəl ikisi də qardaşlar incə hərflərdəndir, qalın hərflərdən deyil. Sən oxudun ki, lə əbudu. Əbudu. Amma düzgün oxunuş lə əbudu. Budu. Lə əbudu. İncə. Lə əbudu. Mə təbudun. Həmçin burada da ayın sükunludur. Və deyişə, əgər ayın sükunlu olarsa bu zaman səs, nəfəs gedir, hava axını gedir. Sonra isə birdən-birə dayanır. Təbudun deyə tələffüz olunur. Üçüncü ayət. Və lə əntum əbidun. Vələ əntum. Vələ sözündə yenə də uzatmadır, 4 hərəkə. Əntum sözündə biz ixfa deyilən bir şey var. İxfa yəni gizlətmək deməkdir. Yəni əgər nun sakindən sonra bəzi hərflər var ki, 15 hərfdir, inşallah biz onu keçəcək. Bu hərflər gələrsə, bu zaman ixfa edir. Yəni nun səsi gizlənir. Vələ əntum. Vələ əntum. Əntum deyə tələffüz olunur. Və Quran-ı Kərimdə bunu bildirmək üçün fikir verirsiniz, nun hərfinin üzərində heç bir nə hərəkə, nə sukun, heç bir şey yoxdur. Fikir verirsiniz, vələ əntum, nunun üzərində heç bir şey yoxdur. Bu da onun əlamətidir ki, burada ixfa var, ixfa. Əgər nun hərfini görsən və görsən ki, onun üzərində heç bir şey yoxdur, heç bir şey yoxdur, bu zaman ixfa et. Yəni ixfa, nın səsini gizlət və iki hərəkə miqdarında uzat. Vələ əntum, əntum. Və nun hərfi dedi ki, dilimizin ucunu yuxarı kəsici dişlərin damağına toxundurmaqla vələ əntum deyə tələffüz olunur. Amma ixfa zamanı isə dil məxrəcə dəymir. Havada qalır və oxunur vələ ən. Mən birincidə dili mən hara vururam ora, həmin yerə və çıxır ki, vələ ən. İkincidə isə ən. Fikir verdiniz, heç fərq var. Deməli, əgər dilimizin ucunu məxrəcə toxundursaq, yuxarı kəsici dişlərin damağına toxundursaq, onda olacaq vələ əntum. Və bu cür oxunuş düzgün oxunuş deyil. Deməli, vələ əntum əbidunə. Baxın, ayından sonra da yenə də balaca bir xət var. Biz deyik ki, o nəyin əlamətidir? İki hərəkə uzatmağın. Vələ əntum əbidun. Əbidun. Bir var əbidun, bir var əbidun. İki hərəkə uzatmadır. Əbidunə mə əbud. Və mə sözündən sonra da nə var? Uzatma var. Bu da məddin uzatması ki, 4 hərəkə miqdarında uzatılır. Mə əbud. Bəli, 4-cü ayət. Vələ əntum əbidunə mə əbud. Vələ əntum. Yox, sən 3-ü oxuyursan, indi 4-ü oxu. Vələ ənə əbidun mə əbəddum. Vələ ənə əbidun mə əbəddum. Deməli, yenə də vələ, lə sözündə də, yəni məd əlaməti var, 4 hərəkə uzadılır. Ənə sözünə baxsaq, ənə əlifin üzərində sukun deyilən bir şey var. Yəni belə bir yumuru bir hərəkə var, yəni bir əlamət var. Bu yumuru əlamət, yəni həmin məd hərfinin Hafsanasım qiraətinə görə oxunmamasıdır.
Yalnız Hafsa Nazım qiraətinə görə və bəzi qiraətlərə görə. Çünki burada yəni qiraətlər iki yerə bölünür. Yəni bəzi rivayətlərdə gəlib ki, "Və la ana abidun, ana abidun." O bir rivayətlərdə isə "Və la ana abidun, və la ana abidun." Amma oxuduğumuz Hafsa Nazım qiraətinə görə isə məhz bu sözdə ana sözündə yəni nə uzatma gəlməyib. Uzatma gəlməyib. Və ona görə də alimlər bu uzatmanı bildirmək üçün, baxın, ənə, əlifin üzərində bir yumuru bir əlamət qoyublar. Sukun deyirik, yumuru bir əlamət. Bu yumuru əlamət odur ki, sözün əslində uzatma var. Sözün kökündə əslində uzatma var. Ənə, yalnız bu ayətdə həmin uzatmanı oxumursan və deyirsən ki, Vələ ənə əbidun, vələ ənə əbidun, ənə əbidun. Fikir verin fərqə. Və la ənə əbidun, və la ənə əbidun, və la ənə əbidun, və la ənə əbidun deyə tələffüz olun. Deməli, bu işarəni harada görsəniz, qardaşlar, belə bir yumru işarəni, bilin ki, orada uzatmırsan, yəni iki hərəkə miqdarını uzatmırsan və açıq bir şəkildə ənə deyə tələffüz edirsən. Buyur, məlim. Yox, yox, yox. Məna dəyişmir, yox. Yalnız rivayətlər belə gəlib. Çünki əliflə aynın, yəni sifətləri və ya məxrəcləri bir-birinə oxşadığı üçün və ya yaxın olduğu üçün, tələffüz çətin olduğu üçün belə rivayətlər gəlib. Bir dənə bax. Və la ənə əbidun. Çətin gəlir. Və la ənə əbidun. Yəni əlif sonra ayn. Və ona görə bəzi istisnalar gəlib ki, yəni bəzi, yəni məsələn Hafsa Nazım rivayətlərində və bəzi rivayətlərdə dilin və ya rivayətin və ya qiraətin hasanlaşdırılması üçün bu cür oxunub. Və la ənə əbidun. Və biz dedik ki, və laqad yəssərnəl Qur'an. Allah Subhanahu deyir, biz Qur'anı hasanlaşdırdıq və Qur'an-ı Kerim hasandır. Yəni hər bir dilə, hər bir ləhcəyə uyğun olduğu üçün də bu cür oxunur. Və la ənə əbidun. Əbidun ayında da ayından sonra da nə var? Fəthə. Və biz belə bir şey götürdük ki, qayda əgər fəthə sakin olarsa, yəni sakin, yəni heç bir əlaməti olmazsa və fəthədən əvvəl gələn hərfin hərəkəsi, yəni daha doğrusu əlif, heç bir əlaməti olmazsa, əlifdə boş, yəni üzərində nə ə var, nə i var, nə u var və ondan əvvəl gələn hərfin hərəkəsi fəthə, ə olarsa, bu zaman fəthə, ə səsi iki hərəkə miqdarında uzadılır. Və lə ənə əbidun, əbidun deyə tələffüz olunur. Mə əbidun, mə əbəddun. Bunun sözü yəni əsli və la ana abidun ma abadtun abidun nundur da amma fikir verin ki mim üzərində şəddə var. Bu o deməkdir ki, yəni bu zaman n səsi oxunmur və idğam olunur və bunun da adı idğam ma'al gunnədir. 4 dənə hərf var. Ya, mim, nun, vav. Ya, mim, nun, vav. Əgər sukunlu nun və ya tənvillərdən sonra bu 4 hərf gələrsə ya, mim, vav, nun. Və bu hərfləri əzbəlləmək üçün yənmu sözündən istifadə edilir. Yənmu, yənmu, yə, nun, mim, vav. Bu zaman idğam məlğunla edilir, yəni sukununun və ya tənvinlərdən sonra bu 4 hərf gələrsə, bu zaman n səsi mim səsinə və bu 4 hərfdən birinə idğam olunur. Və lə ənə əbidun, yox, əbidunmə, əbidunmə. Baxmayaraq ki, əsli abidunmə deyə oxu, yəni oxumalıdır, amma idğam qaydasına görə və lə ənə abidunmə deyə tələffüz olunur. Sonra mə abəttum, baxın, abəddum, abəddum. Deməli, bəzi də qayda var ki, bəzi hərflər, bəzi hərflər Hafsa Nazım qiraətinə görə yalnız idğam olunur. Yəni idğam olunur. Və fikir verin, abəd dəldi, sonra nədir tə və təm üzərində şəddə var. Və burada tam bir şəkildə idğam var. Abəttum, abəttum. Dəl yazıldığı halda oxunmur. Dəl yazılsa da burada bu həmin sözdə tələffüz olunmur və tə hərfi şəddələnir və abəttum deyə tələffüz olunur. Abəttum, abəttum. Yəni, və bunun da səbəbi odur ki, dəllə tənin məxrəci eyni olduğu halda ədd, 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 ədd. Dilə çətin gəlir ki, eyni zamanda həm dəl yəni desin və onu qalqala etsin və ondan sonra da tər desin. Ümumən bunu belə bir formada, yəni oxuduqca nə qabağımıza çıxarsa onu mən sizə deyəcəm. Ümumən belə bir formada görsəniz ki, iki dənə hərif dalbadal gəlir və görürsünüz ki, bu həriflər oxşar deyil.
Məsələn, əgər 2 dənə tə olsaydı, abədtum. Onda bilərsiniz, amma görsün, də ilə tə başqa hərflər olduğu halda idğam olunur. Yəni, tə nədir? Şəddəlidir. Deməli, birinci hərf oxunmur, ikinci hərf isə şəddələnir, yəni 2 dəfə oxunur. Ondan sonra 5-ci ayə qardaş. ولا انتم عابدون ما اعبد اخين ولا انتم عابدون ما اعبد deməli ixfa bildiyiniz kimi həm bəzi yerlərdə qalın və bəzi yerlərdə incə olur. Sən oxudun ولا انتم Amma mən oxuyuram, vələ əntum, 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 Fikir ver, yəni ixfanın qalınlığı həriflərə görə qalınlaşır. Əgər 7 dənə hərif var, xa, sad, inşallah bunlar sizə yazdıracam inşallah. Yəni qalın hərflərdən biri gələrsə, biz deyik ki, qalın hərfləri bu necə bilə bilərik? Əgər hərfin səsi aynı qurtarsa, məsələn, xa, Hə? Ta, sa, deməli nədir? Qalındır. Əgər əynə qutarsa bə, tə, tə deməli nədir? İncədir. Əgər bununla qutararsa və bu zaman ixfa olunarsa, əgər qalınsa, ixfa da qalın olunur. Məsələn, mən, qal, qal nədir? Qalın hərflərdəndir. Və fikir verin, sonunda ixfa da nə oldu? Qalın olunur. Mən, qal. Onu bu cür demək, mən, qal olmaz. Amma burada tə hərfi incə deyilsa qalın. İncə. Ona görə incə olduğu halda da ixfamız incə bir şəkildə tələffüz olmalıdır. Vələ əntum deyə tələffüz etməlisən. Bir daha. Vələ əntum. Olmaz, yenə də qalın. Vələ əntum. Vələ əntum. Aha, indi düzdür. Bir daha. Vələ əntum. Bak, birinci sen başlıysan ince ile sonra geçsen kal. Sen deysen ki vela olmaz. Hamsını ince. Vela entum. Vela entum. Vela entum. Uzak. Vela entum. Yine kalındı. Yine kalındı. Vela entum abidun ma a'bud. İncə, əbud. Deməli, biz deyicək, qalqalə deyilən bir şey var ki, bunlar 5 dənə hərfdir. Qaq, qaq, bə, gündəl. Və bu hərfləri əzbərləmək üçün nədir? Qut, bucət deyilən bir sözü əzbərləsək, bu 5 hərfi əzbərləmiş olaraq. Və bu 5 hərfdən biri sükunlu olaraq gələrsə, bu zaman neynirik? Hərif təzədən, yəni eyni şəkildə tələffüz olunur. Əd-dır. Və biz deyicək, bu qalqala deyilən, yəni tələffüz nə üçün olur? Çünki həmin məxrəc və ya dil və ya dodaq məxrəci toxunur və hava axanı tam bir şəkildə dayanır. Məsələn, əb, bə, əd, də, əb, bə, əb, bə, düzdür. Amma başqa hərflərdə isə hava axını gedir. Əz, hə? Əd, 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 bir şey verin, gedir. Əş, Əz. Amma bu 5 hərifdə isə hava axını tam bir şəkildə dayandığı üçün qalqalı olunur. Qutbucaq. O da nə, yəni, bu nədir səbəb? Hərfi bildirmək üçün. Əgər biz desək ki, Vələ əntum əbidunə mə əbud. Əbud. Dı bilinmir. Bilinmir orada mimdir, dədir, tədir, sədir. Bilinmir. Və onun görə qalqalı edir ki, hərfi bildirmək üçün. Vələ əntum əbidunə mə əbud. Fikir verin. Əbud. Düzdür. Əgər deməsə onda olacaq. Əbud. Əbud. Orada bilinmir. Bəlkə nundur, bəlkə mimdir. Ona görə bu 5 hərfdə hava axını tamamilə dayandığı üçün o zaman, deməli, qutbucət olunur ki, yəni qalqalı olunur ki, bu da havanı, bu da hərfləri bildirmək üçün deyilir. Buyur, 6-cı ayət. Ləkum dinukum vəliyədin. Aha, ləkum dinukum vəliyədin. İmam sahibul tuhfatul atfal cəmzuru deyir, vəhzər lədə vəvin vəfəən təxtəfi li qurbihimə vəl-ittihadi fa'rifi. Əgər sükunlu min,
vavla və fəylə gələrsə, bu zaman bundan müğayət ol. Elə etmə ki, bu hərflər bir-birinə girsin. Və qarilər deyir ki, burada üç kür olur. Birinci qrup insan mimi dinukum və dinukum və sözündə idğam edir və deyir ki, ləkum dinukum və liyə dinukum və liyə. Mimi tələffüz etmir. Nəyə görə? Çünki mim, fə və bə məxrəcləri eynidir. Hardadır? Dobaqdır. Bə və əf və məxrəclər bir-birinə yaxın olduğu halda da idğam baş verir. Amma bəzi, yəni istisnalar var. Məsələn, mimlə vav məxrəci eyni olsa belə burada idğam olunur. Yəni hərflər bir-birinə daxil olunur. Düzdür? Amma də ilə tə məxrəclər eyni olduğu halda olur idğam. Əbəttum. Və ona görə bunu yəni oxuduğun zaman ləkum dinukum dinukum valiyə dinukum valiyə deyir. Bunun eyni misalı qeyril məğlubi aleyhim və la aleyhim və la aleyhim və la. Əksər insanlar tələffüz edir qeyril məğlubi aleyhim və la dalil. Fikir verin. Aleyhim və la dalil. Neynir? Mimi vava idğam edir. İkinci qrup insan idğam etmir amma izhar da çox bir açıq bir şəkildə deyir və deyir ki ləkum dinukum dinukum və la valiyyədir. Amma düzgün oxunuş nədir? Mimi tələffüz edib və ağzı təzdən açmadan, yəni dodaqları tərpətmədən ondan sonra vavı əda etməkdir. Ləkum dinukum valiyə. Dinukum valiyə. Açmaq yox, dinukum valiyə olmaz və ya dinukum valiyə də olmaz. Ləkum dinukum valiyə din deyə tələffüz olunur. Bir-iki dəfə də oxuyaq inşallah, ondan sonra sabah davam edər inşallah. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم قل يا أيها الكافرون قل يا أيها الكافرون قل يا أيها الكافرون تلسمي قرشة بري بلا بري لا يوم فشل بري ومن صرا لا أعبد ما تعبدون لا أعبد ما تعبدون لا أعبد ما تعبدون تلسمين لا أعبد ما تعبدون لا أعبد ما تعبدون ولا أنتم عابدون ما أعبد ولا أنتم عابدون ما أعبد باقين قرشة لا هلفين ده دورت هلكة Sonra ixfada da iki hərəkə. Ondan sonra mədə dörd hərəkə. Fikir verin. Və lə əntum və lə əntum əbidunə mə əbud və lə əntum əbidunə mə əbud. Qardaşlar, ixfanı unutmayın. Və lə əntum və lə əntum əbidunə mə ولا أنا عابد ما عبدتم ولا عابد ما عبدتم Qardaşlar, həmçinin qunnə etdiyimiz zaman da iki hərəkə uzatmalıyıq. Necə İmam Cəmzur deyir? Və qunnə mimən, thumma nunən şüddidə və səmmi kullə harfin qunnətin bədə. Yəni, əgər sukununun və ya təmrinlərdən sonra mim və nun hərfləri gələrsə, bu zaman qunnə edilir və iki hərəkə miqdarında uzadılır. Fikir verin. Və lə ənə əbidun mə əbəttum. Bir daha. Və تلسمه
ولا أنا عابد ما عبدتم ولا Bir daha. Tel esma. وَلَا أَنْتُمْ عَابِدُونَ مَا أَعْبُدُ وَلَا أَنْتُمْ عَابِدُونَ مَا أَعْبُدُ وَلَا أَنْتُمْ عَابِدُونَ مَا أَعْبُدُ وَلَا لكم دينكم ولي دين لكم دينكم ولي دين لكم دينكم ولي دين أخوصاً بسم الله الرحمن الرحيم biraz ra harfini kalın diye. Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim. Aha, so. Güzel. Kul ya eyyuhel kafirun. Güzel. İkinci ayet. La a'budu ma ta'budun. Aha. Prosta aynı harfini biraz daha yani boğazda sık. Bu hisse var ya, boğazın ortası. Oranı sık bir damca. La a'bud, a'bud. Yani tam da sıkabilmesen ve yeni bir seviyede sık bir damca. La a'bud. La a'budu ma ta'budun. Güzel. Şöyle. Ve la entum a'biduna ma a'bud. Burada da ayn harfidir. Fişir ver. Elif değil. Ve la entum a. Biri var e, biri var a. Biraz kalın. Ve la entum a'biduna ma a'bud. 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 Aha. ولا انا عابد ما عبدتم Yine de burada bak iki tane aynıdır. ولا انا ع ولا انا عابد ما عبدتم burada da aynıdır. عبدتم aha. ولا انا عابد ما عبدتم عابد ما شركة عابد ما عابد ما عبدتم Abettum. Abettum. Ha, del var ama okunmur. Dördüncü aya. Beşinci aya. Ve la entum abidun ne ma a'bud. Bir daha. Ve la entum abidun ne ma a'bud. Aha. Lekum dinukum veliyedin. Aha, dinukum veliyedin. Mümi diye ondan sonra var. Dinukum veliye. Aha. Dinukum veliyedin. Bir daha. Lekum. Lekum dinukum veliyedin. Arkadaşlar inşallah sabah daha tez başlayarız ve devam ederiz. Bugün artık biraz geçti inşallah. Ve subhanakallahu ve hamdik. Ve neşhedü en la ilahe illallah. Nestağfiruke ve etûbü ileyk.